Hesap.az mobil tətbiqiyle İrşad Elektronikse aylık ödenişlerin edilmesi. Hesap.az mobil tətbiqine daxil olun. Qeydiyyatsız ödeyin yazısını sıxın. Sol yuxarı tarafta menüye. Daha sonra mağaza kreditleri bölmesine daxil olun. İrşad Elektroniksi seçin. Açılan pəncərədə müştəri kodunu və şəxsiyyət vəsiqəsinin fin kodunu daxil edərək Davam et düyməsini sıxın. Borcunuzu seçərək Ödə düyməsini sıxın. Ödəniləcək məbləği qeyd edin və kart növünü seçərək Davam et düyməsini sıxın. Təsdiqlə düyməsini sıxaraq məlumatın düzgünlüyünü təsdiq edin. Açılmış səhifədə kart məlumatlarını daxil edin və Ödə düyməsini sıxın. Əməliyyat uğurla başa çatdı.